Qualifikasiyaların tanınması qaydalarının 4-cü müddəasında 4.1.1-ci yarım bəndində qeyd olunan müddəa daha önəmli faktor daşıyır tanınma prosesi zamanı və bu müddəada qeyd olunan məqam ondan ibarətdir ki, müvafiq kvalifikasiyaya dair təhsil sənədinin əldə olunduğu təhsil müəssisəsinin fəaliyyət göstərdiyi ölkə daxilindəki müvafiq səlahiyyətli keyfiyyət təminatı qurumu tərəfindən akkreditasiyadan keçirilməsi və dövlət lisenziyasının sahib olması önəmli faktordur. Və Təhsili Keyfiyyət Təminatı Agentliyinə xarici kvalifikasiyasının tanınması ilə bağlı müraciət edən vətəndaşların əksəriyyətində qarşılaşdığımız məqamlardan biri ondan ibarətdir ki, vətəndaşlar təhsil almadan öncə bu faktoru araşdırmır və yerli akkreditasiyadan keçməmiş və lisenziyası olmayan təhsil müəssisələrində təhsil aldıqları zaman artıq yekun nəticə olaraq, yekun qərar kimi imtina rəyi verilir vətəndaşlara ekspertiza sonrasında və bu səbəbdən də biz vətəndaşlara Təhsili Keyfiyyət Təminatı Agentliyinə müraciət etmədən ümumiyyətlə həmin təhsil almaq istədikləri ölkədə prosesə başlamadan əvvəl həmin ölkədəki təhsil müəssisələrinin akkreditasiyası ilə bağlı məlumat əldə etmələri tövsiyə olunur onlara və buna əlavə akkreditasiya ilə bağlı, xüsusən akkreditasiya ilə bağlı mənfi rəy almış təhsil müəssisələrinin siyahısı Təhsili Keyfiyyət Təminatı Agentliyinin rəsmi saytında siyahı olaraq verilmişdir və qeyd olunmuşdur və həmin siyahı mütəmadi olaraq yenilənir. Bu səbəbdən də vətəndaşlara təhsil almadan öncə həmin siyahı ilə tanış olmalarını və əlavə olaraq da eniknarik.net şəbəkəsi vasitəsilə xarici ölkələrdə olan və akkreditasiyadan keçmiş dövlət lisenziyası olan ali təhsil müəssisələrinin siyahısı ilə tanış olmalarını tövsiyə edirik. Bundan əlavə, həmçinin bizim Təhsili Keyfiyyət Təminatı Agentliyinin rəsmi saytında əvvəlcə də qeyd olunan qaydaların 4-cü bəndində göstərilən müvafiq müddəalar üzrə tamamlamadıqda şərtləri bu halda onlara mənfi qərar verilə bilər. Həmin şərtlərə isə 5 nüansı yəni qeyd etmək olar ki, məsələn, bunlara aiddir akkreditasiya, ali təhsil müəssisələri, təhsil forması, tədris müddətində vətəndaşların tədris normativini yerinə yetirəcək qədər ölkədə olmaması, bundan əlavə tədris yükünün normativdən az olması və dövlət nümunəli olmayan diplomlar səbəbi ilə vətəndaşlara yekun nəticədə ekspertiza sonrasında imtina qərarı verilir və ölkələr üzrə imtina rəyi almış ali təhsil müəssisələrinin, yəni çoxlu faizinə əsasən müəyyən bir siyahı tərtib olunmuşdur və həmin siyahı da Təhsili Keyfiyyət Təminatı Agentliyinin saytında qeyd olunmuşdur və bu siyahıda qeyd olunan hər bir ATM üzrə müraciətlərin minimum 30 say üzrə götürülmüş və həmin 30 müraciət sayı nəzərə alınaraq onların da içərisindən 30% və daha yüksək imtina qərarı almış ali təhsil müəssisələri göstərilmişdir həmin siyahıda və vətəndaşlara da müraciət etmədən öncə və ümumiyyətlə təhsil müddətini başlamadan öncə, tədrislə bağlı qərarı vermədən öncə həmin ölkələr üzrə qeyd olunan imtina qərarı almaq faizi daha yüksək olan ATM-lərin siyahısı ilə bizim saytımız vasitəsilə tanış olmalarını onlara tövsiyə edirik.